Cənab nazir, sizdən xahiş edirəm. Əlvarınızın altında ölüm. Mən bir zəhmət göz qadınam. Mən çörək tapıram yeməyə. Kanalımıza müraciət edən Füzuli rayonundan keçmiş məcburi köçkün Mətanət Dərgahova bildirir ki, onun yoldaşı Mirələm Dərgahovu iki polis əməkdaşı zorla aparıb. Əlavə edir ki, polis əməkdaşları bunun vilayət Eyvazovun göstərişi olduğunu qeyd ediblər. Vətəndaş isə yoldaşının nə terrorist, nə də narkotiklə məşğul olmadığını bildirir. Məsələni dəqiqləşdirmək üçün Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə zəng edərək yoldaşının axtarışda olmadığını öyrənib. Vətəndaş hazırda çətin durumda yaşadığını və övladı ilə birgə dəmir toplayıb satdığını qeyd edərək kanalımız vasitəsilə Daxili İşlər Naziri, Vilayət Eyvazov və aidiyyatı qurumlara müraciət edir. Məsələnin diqqətə alınmasını və onlara yardım edilməsini xahiş edir. Trafolu vətəndaşım, öz dilindən dinləyək. Mənim yoldaşımı iki dənə oğlan gəldi, qapımı döydüm. Afam yazdədir. Dərgah oğlan, Mətanət Qınyaz qızı. Özüm də qızımla birgə dəmir yığıb satır. Özüm də bu əllərimlə dəmir yığıram, bu şəraitdə yaşayıram. İki dənə Füzuli polis, dedi ki Füzuli polisiyəm. Gəldim mənim yoldaşımı soruşdu. Sumqayıtda gəldi qap. Sumqayıtda, buradakı evdə, Arminiyum zavodun qarajında. Mənim yoldaşımı soruşdu. Mən dedim yoldaşım evdə yoxdur. Mənim yoldaşım da məndən ailə qurmamışdan qabaq bir kafe qadını olubdu. Bu kafe qadını bunların polislərin hamısına, Füzuli polislərinə pul veribdi ki, siz onu tapıb bura gətirməlisiniz. Onlar da bura gəldilər. Mən dedim ki, evdə yoxdur. Mən yoldaşıma zəng vurdum, dedim onlar oradan bura gəliblər. Yoldaşıma zəng vurdum, yoldaşımı gəldi. Yoldaşıma dedilər ki, Promoy Daxili İşlər Nazirliyinin əmridir ki, səni tutum aparıb içəri salmaq. Cənab Vilayət Eyvazovun əmridir ki, güya mənim yoldaşımı aparıb tutub içəri salmaq. Mənim yoldaşım terroristdir, mənim yoldaşım narkomandır. Mənim yoldaşım nədir ki, mənim yoldaşımı? Gəlirlər tutub aparırlar nazirin adı ilə. Mənim yoldaşımı buradan götdülər, dedilər ki, güya gedək notariusa, güya mənim yoldaşım axtarışdadır, axtarışda zadda deyil mənim yoldaşım. 102-yə zəng vurdu, 102 dedi ki, sizin yoldaşınız axtarışda deyil. Yoldaşımın özü də 102-ni yığmışdı, öz sözlərini demişdi. Sonra mən yoldaşımla bərabər oturduq maşına, deməli 19BL984 nömrəli maşına. Onların maşınıydı, 19BL984 nömrəli maşına. Mən də getdik. Sumqayıtda obama arokasta var, arokastanın arxasına keçdik. Notariusu tapdıq, notariusa düşəndə oradakı polisin biri mən düşdüm, mən düşəndə bu qapını bağlayıb sürəndə mənim qarnımdan təpiyi vurdu həmən polislər. Arxası qatda mən yıxıldım. Özüm də polis olunmuşam. Çörək tapıram mən yeməyə. Niyəsə sizə polis şöbəsindən müraciət eləmişlər ki, çağırmışlar polisi. Xeyr, xeyr, xeyr. Heç bir dəvət gəlməyibdi. Heç bir məlumat polis şöbəsindən bizə gəlməyibdi. Nə telefonumuza, nə bura çağırsa, heç nə gəlməyibdi. Yəni siz Füzulidə yaşamırsınız. Xeyr, Füzulidə yaşamırıq, Füzulidə yaşayırıq. Heç bir şey gəlir. Anası gəl, Füzulidə yaşayırlar. Heç anası gələdə heç bir məlumat verilməyibdi. Gediş gəlişiniz yoxdur. Xeyr, heç bir gediş gəlişimiz yoxdur. Ondan sonra mən durdum, belimin ağrısını tuta-tuta taksiyə tutdum, mən uşağım da yanımda. Təzdəndən 102-ni yığdım, 102-yə məlumat verdim. 102 dedi ki, sizin yoldaşınızı ərz almaq adı ilə apardılar, bizə heylə məlumat verdilər. Onlar kimdilər, sizin yoldaşınızı tutdular, apardılar. İndi ay Daxili İşlər Nazirliyi, ay Azərbaycanın məmurları, belə sürüm olmaz. Anam, siz rahat formada deyin. Yəni, Füzuli polisi gəlir, heç bir cinayət törətməyib. Heç bir cinayət törətməyibdir. Kafe qadınının sözü ilə düşüblər qabağa. Kafe qadını onlara pul verir çoxlu. Özüm də yoldaşım vərəm xəstəsidir. Ha, bilirəm. Ciyarından vərəm xəstəsidir. Neçə gündə arxası qatladır. Ayın 15-də skor yəcək vurmuşam, skor gəlibdir. Yoxlayıbdır, nə vəziyyətlərə qalıbdır. Dava dərman eləmişəm. Xanım, indi sizin müraciətinizin səbəbi nədir? İndi
benim müraciətimin səbəbi odur ki, benim yoldaşımı bırakın. Ben Füzuli memurlarını, polislerin elinden bezmişim. Füzuli polislerin maziye vurun, benden pul istiyorlar. İcraçı benden pul istiyorlar. Yani konkret esasın var mı? Yani dəqiq var mı? Sen isteyen olur mu? Bəli, Vəfa müəllim istəyibdi. Benim yoldaşımı haksız yere bir il altı ay tuttular, saldılar içeri, haksız yere. Mənə zəh vurdular. Yani biliyorsun, ben böyle başa düştüm ki sizin yoldaşınız bir kadınla oturup durup, ondan bir uşaq olup. Olubdu, bundan değil. Ama değil. Bundan siz değil. Siz de talep eləmişsiniz ki, DNT analizi ben verin. Ben de talep eləmişim, DNT analizi verin. Vermiyiblər. Ama deyirler, şu aliment ödəməlisin. Ama uşağı aliment ödəməlisin. Bəs uşağın üzünü görmüşsünüz. Xeyir, xeyir. Var, yoxdur həyatı. Xeyir, xeyir, xeyir. Xeyir, mənim yoldaşım o uşaqdan xəbəri yoxdur. Familiya verməyib, atalıq verməyib. Ondan sonra heç nə verməyibdi. Bu kadın niye bu polis, Füzuli polisləri təbizi bax bura yığıbdı. Geçen il 2016'da benim yoldaşımı döydüler. Öldürdüler eşya bazarının qabağında. Mən 102'yə yığdım, 102 sağ olsun. Nazirlik benim yoldaşıma vəkil göndərdi. Yasamal aparıb salmışdılar. Yasamalda Altay müəllim var. Daxil İşlər Nazirliyindən vəkil göndərdilər. Benim yoldaşımı oradan çıxartdılar. Nazirlikdən məlumat gəldi ki, altı bazara düşdüyünə görə sənin yoldaşın heç bir cinayət eləmiyib. Birinci gün yoldaşım bıraxılacaq. Bıraxdılar? Bəli, 2017-ci il 16-da mənim yoldaşımı bıraxdılar. Nazirlik bıraxdı? Bəli, nazirlik bıraxdı. İndi təzdən ilə gəliblər. Promoy nazirliyin adı ilə. Nazirin adı? Bəli, nazirin adı ilə. Daxil İşlər Naziri deyir. Vilayət Eyvazov şəxsi deyir əmridir ki, dərgah homirələm tutulmalıdır. Ay şey, vilayət Eyvazov, benim yoldaşım alsın işi görür, benim yoldaşım belə eləyirlər. Ay vilayət Eyvazov, senin polislerin ne haberin yoktu. Senin polislerin beni döydü. Senin polislerin beni döydü. Senin polislerin beni öldürdü. Mən Daxil İşlər Naziri Cənab vilayət Eyvazovun ədalətli bir şəxsiyyət olduğuna şübhəm yoxdur. Mən onu her zaman görmüşəm, her zaman da demişəm. Oradan da Cənab Nazir her zaman vətəndaşların xidmətində olmasını bütün polislərə tapşırır və onlardan tələb edir. Və təbii ki, yanlış addım atan polislərin haqqında da təbii ki, ən sərt tədbirləri görür. Mən buna şübhəm yoxdur və dəfələrlə şahid olmuşam. Yəni, məsələn belə başa düşdüm ki, bax, siz bu evdə yaşayırsınız, dəmir yığırsınız, telefon nömrəniz 050-709-7599. Bu uşaq da sizindir. Bəli, bu uşaq da mənimdir. Aysa, mən belə başa düşdüm ki, Füzuli polisi gəlib sizə, notariusa sənəd almaq adı ilə. Bəli, sənəd almaq adı ilə. Aparıb, bəli, bir də nazirin adı ilə. Hə, Sumqayıtın polis şöbəsi aparıb, orada sizi düşürdü, dediyinizə qədər, sizə təqdim edilmə. Bəli, bəli. Hal-hazırda yoldaşın sarda olur. İndi hal-hazırda yoldaşımı bilmirəm, götürüb aparım. Xəbərim yoxdur. Bir olub hal-hazırda. Bəli, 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 gün orta olubdur. Gün orta. Bəli, neçə saat qabaq olub? Bir saat bundan qabaq olubdur. İndi siz Cənab Nazirə müraciət edin ki, işinizin araşdırılması üçün aidiyyatı orqanlara tədbir... Cənab Nazir, sizdən xaric eləyirəm. Həm varınızın altında ölüm, mən bir zəhmət göz qadınam. Mən çörək tapıram yeməyə. Ben uşağın yedeyimde ben gidip demir yığıram. Ben bu dilek kerahatte yaşayıram. Senin başına dönün, benim yoldaşımın bırakılmasına sen encam verin. Benim yoldaşımı bıraktırın. Benim yoldaşımın günahı yoktu, hastaydı. Hastaydı benim yoldaşım. Sizden xahiş edeceğim, ben yoldaşımın yolunu gözlüyorum. Benim balam yoldaşımın yolunu gözlüyor. Özde burada yaşayış da yoktu, Zeymet Omsar tarafı. Sen bak böyle bir... yerdə yaşayırlar. Doğrudan da çox çətin bir yerdir. Baba görürsünüz, bax zibilxanadır və onlar dəmir yığırlar. Bax zəhmət olmasa gəl ana bu yana. Hətta mən bir dəfə qaçqın.com-dan da bunların Füzuli rayonundan məcburi köçkün olmalarını nəzərə alıb tez bir zamanda evlə təmin olunması üçün müraciət eləmişdim. Çox sağ olsun qaçqın.com-umuz. Dərhal dəmir yığıram, yoldaşım mənim xəstəsidir, yoldaşıma kömək eləyirəm. Haqsız yerə Füzuli məmurları bir dəfə yoldaşımı o əxlaqsız qadınla pul aldılar, bir il altı ay yatızdırdılar. Mən getdim dəmir yığdım, yoldaşımı oradan çıxart, dayandım arxasında. Yoldaşımın arxasında dayandım.
Yoldaşımın verem xəstəsiydi. Sonra da saxlayan mədilər. Göndərdilər müalicə təcrübəxanasına ki, xəstədir bu adam. İndi də yoldaş vilayət. Sizdən xahiş edirəm. Mənə kömək edin. Mənim ehtiyacım yoxdur. Mən yoldaşımla balam. Mən inanıram ki, cənab nazir sizə kömək eləyəcək. O, məhz siz kimi vətəndaşların yanındadır. Biz bu videonu çəkməmişdən öncə Daxili İşlər Nazirliyi Şöbə rəisi cənab Elşad müəllimə müraciət etdim, zəng elədim bir neçə dəfə. Telefonlarıma təəssüf ki, cavab vermədiyinə mən məcburiyyət qarşısında qalıb məhz bu qadının gözlərinin yaşlarına, necə deyim, qarşısında aciz qalaraq məcbur olub bu videonu çəkdim. Əziz dəyərli dostlar, hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə məhz bu bacımızın problemini istimalləşmiş olar və təbii ki, çox mən adım qədər əminəm və inanıram və bir şəhid qardaş kimi, bir jurnalist kimi özü adımdan da cənab nazirə müraciət edirəm ki, baş verən bu narahatçılığın aradan qaldırması üçün aidiyyəti şəxslərə tapşırıq versin və təşəkkür edirəm.